Podiumun gözəl xanımları, Podiumun özəl xanımları. Bu yaz 2024 Podiuma çox dəbli olacaq. Mağazamıza belə bir gözəl bir donumuz daxil olmuşdu. İstədim onu sizinlə bölüşəm. Uzun bir modeldə əziz xanımlar, hicablı xanımlarımız üçün də gözəl bir seçim ola bilər. Ölçü aralığı 42-dən 52-yə qədərdir. Rəngdə gəlmişdi modelimiz. Göy rənginə keçid alaq. Çox qarışıq bir printdədir modelimiz. Yaxasında belə bir işləməsi var qaşlarla. Əyində möhtəşəm qalır. Kokteyl ziyafətləri gözəl bir seçim ola bilər əziz xanımlar. Bu da ağlı qaralı olanı. Hər üçü çox gözəldir əziz xanımlar. Hər birinizi podiumda gözləyirik. Bu gözəllikləri gəlib əldə edə bilərsiniz əziz xanımlar. Əziz xanımlar, mağazamıza bir-birindən gözəl geyimlərimiz daxil olmuşdu. Belə bir stend yaratdıq sizin üçün. Belə bir gözəl kokteylli donumuz mağazamıza daxil olub. Əsli yaz yayı abu havalı bir rəngi var, narıncı rəngdə, belə güllü bir printdir. Geniş bir modeldir, an biçimdədir, ipək atlasdandır. Ölçü aralığını qeyd edin sizin üçün 42-52 ölçü aralığındadır. Əyində möhtəşəm qalır, çox gözəl qalır. Digər bir donumuzu keçid alırıq. İkili donlar bu il ümumiyyətlə çox dəbdədir, çox aktual olacaq pencəkli donlar. Belə bir yaşıl rəngdə pencəyi ilə olan donumuz var və ipəkdən olan gözəl bir don var. Ölçü aralığı 42-dən 48-ə qədərdir. Əyində çox möhtəşəm qalır, ayrı-ayrılıqda da istifadə edə bilərsiniz. 5 bir pencəkdən ibarət olan digər bir rəngi. Bu rəngi də çox gözəldir. 5 pencək. Klassik belə bir donumuz və belə bir gözəl bir printdə olan donu. Üzərindən də pencəyi ilə çox gözəl bir görüntü əldə edə bilərsiniz. Xanımlar, ölçü aralığı 42-dən 48-ə qədərdir. Əziz xanımlar, bu gözəllikləri görmək üçün təbii ki, tək bir ünvan var, o da podium. Hər birinizi əziz xanımlar podiumda gözləyirik. Buyurun.